Dünya şöhrətli alim Lütfizadə ömrünün böyük bir hissəsini Amerika Birləşmiş Ştatlarında keçirib, amma okeanın o tayında da Azərbaycanla bağlılığını itirməyib. Azərbaycanın Birləşmiş Ştatlardakı səfiri Elin Süleymanov CBS-nin Washington bürosuna müsahibəsində Lütfizadə ilə bağlı maraqlı məqamlar açıqlayıb. Bildirib ki, görkəmli alim hər zaman Azərbaycanda baş verənləri diqqətlə izləyib və ölkənin uğurlarına sevinib. Mən böyük insan Lütfizadə ilə şəxsən tanış olmaq, birgə işləmək şərəfinə nail olmuşam. Biz neft layihələri ilə bağlı birlikdə işləmişik. Lütfizadə təkcə dahi alim deyildi. O, həm də sözün əsl mənasında böyük insan idi. Lütfizadə dünya adamı idi. O, Azərbaycana həmişə böyük mehribanlıqla yanaşırdı. Lütfizadə, Azərbaycan hakimiyyətinin ölkədə təhsil strategiyası, insan resurslarının inkişafı naminə gördüyü işləri yüksək qiymətləndirirdi. Bu alim Azərbaycanın gələcəyi naminə hansı işlər görüldüyünü bilir və bunları dəyərləndirirdi. Lütfizadə dünyasını dəyişsə də onun irsi əbədi qalacaq. Biz sevinməliyik və fəxr etməliyik ki, bütün dünyada adını tanıdan və Azərbaycanlı olduğunu unutmayan dahi bir oğlumuz olub.